Növbət sualımız. Recycle bin, yəni səbət qutusunda olan hər hansı bir fayl silindiyi qovluq və ya diskə qaytarmaq üçün aşağıdakılardan neçəsi istifadə oluna bilər? Öncə qeyd edim ki, sualda neçəsi sözü istifadə olunduğundan biz cavab variantı olaraq doğru gələn bəndin nömrəsini yox, doğru gələn bəndlərin sayını götürəcəyik. Bu, birinci diqqətli olmaq tələb olunan məqam. O ki, qaldı doğru cavaba. Gəlin, zibil qutusu, yəni səbət qovluğu üzərində bunu praktik olaraq həyata keçirək. Deməli, səbətə daxil oluruq və hər hansı bir faili seçirik. 1. Fail seçilir, mouse sağ düymə, restore, yəni bərpa etmək. Bəli, doğrudan da restore-la silindiyi qovluğa və ya diski qaytarmaq olur. Orijinal silindiyi yerə qaytarmaq olur. 2. Fail seçilir və fail menüsündən restore. Fail seçilir, fail menüsündən restore eləmək olur. Bəli, doğrudur. 2 də doğrudur. 3. Fail seçilir, edit menüsündən restore. Fail seçirik. Edit menüsündən. Edit menüsündə gördüyümüz kimi restore yoxdur. 4. Fail seçilir, mouse sol düyməsi restore. Deməli, bu arada diqqətli olmaq lazımdır ki, mouse-un sol düyməsi bir dəfə sıxılarsa, fail restore olunmaz. Lakin failin üzərində 2 dəfə klik olunarsa, demək ki, açılan dialog pəncərəsindən restore əmrini seçə bilərik. 4-cü bəndə isə sol düyməsi ilə 2 dəfə klik olma deyilmədiyindən, yəni qeyd olmadığından bu variantı götürməyəcək. Və 5-ci fail seçilir, mouse sağ düyməsi cut əmri vasitəsilə. Mouse-un sağ düyməsi ilə cut edib həm silindiyi qovluğa, həm də başqa yerə, yəni istədiyimiz qovluğa paste eləyə bildiyimiz üçün sualın cavabı olaraq silindiyi qovluğa və ya diskə qaytarmaq üçün istifadə olunan metod kimi seçməyəcək. İkincisi səbəblərdən biri də ki, cut etmək hələ vastanavit etmək demək, yəni bərpa eləmək demək deyil. Cut etmək hələ işin yarısıdır. Yəni cut edəndən sonra hələ paste etmək də lazımdır. Variantda isə bu göstərilmədiyindən bunu da biz səhv götürəcəyik. Doğru cavab olacaq, yəni 3 metod, yəni 1-ci, 2-ci, 3-cü metodlar, yəni C variantı.